Ve belirleyin birinden ikisine kesen geza dövüşe katılık verildiği ilk olarak biliriz ki artilleri güvveleri dövüşe başlayır ve ondan yarım saat sonra artık biz güvveler ileri komandası alırız ve ileri komandasında bəli, minalanmış sahənin açılmadığının şahidi oldum. Bunu dərhal yuxarı komandanlığa mərcə etdim və bildiyiniz kimi həmən istiqamətdə motosiklet qüvvələr bizlərə cəlb olunan döyüşdə birbaşa gənc əskərlərdən ibarət bir taborun şəxsi heyəti idi. Oradakı əskər var idi ki, 10-15 gün əskəri deyildi. O nəinki döyüş heç silah tutmağı hələ bacarmırdı, bilmirdi nə olan şeydi. Və mən dəqiq artıq bilirdim ki, bu əskərlərlə döyüşmək özü də böyük bir təhlükədir. Çünki bilirsiniz, biz kəşfiyyat qrupları və bu günə kimi yetirdiyimiz döyüş tapşırıqları icra etdiyimiz, yəni mən öz şəxsiyyətimdən çox rahat idim. Mən işimin ötəsindən gəlməyə də rahat idim. Çünki artıq bizdə bu dəfələrlə baş vermişdi belə bir işlər. Düşmənin bir mövqeyini ələ keçirmək elə bir çətin bir şey kimi görünmürdü bizlərə. Amma minalanmış sahənin təmizlənməməsi və ora o deyilən 10 dəqiqə ərzində keçmək vaxtı və nəzərə alın ki, o zamanda da bizim arxamızca ağır texnikalar, zirehli texnikaların hərəkəti tapşırığı planda var idi. Yəni ki, bunun eni ən azı 6 metr olmaq şərti ilə 400 metr məsafə təmizlənməli olmalı halda heç 1 metr məsafə belə təmizlənməmişdir. Və bax, bununla da gənc əskər daxil həmən sahəyə salınır və minaları axtara-axtara hərəkətdə bu haradasa 1-2 saat vaxt çəkir ki, orada da hava işıqlanır artıq və bu zaman arxadan komanda verən sol istiqaməti nəzarət eləyən, birbaşa döyüşü nəzarət eləyən, idarə edən şəxs, balkoni Yaşar Səfərovun əmri ilə mən geriyə çıxardıram şəxsi heyəti, öz şəxsiyyətim və həmən o motosiklet dediyim 150 nəfərə yaxın gənc əskər dediyim heyəti geriyə çıxardıram və bizə mənim sırf hazır olan döyüşçülərim ki, bugünə kim deyirdim, o tatlıqlarda iştirak etmiş oğullar, onları götürüb sağ istiqamətə girib, oradakı mühasirəyə düşmüş şəxsiyyətə kömək etmək əmri verilir. Və mən deyilən kimi edirəm və soldan şəxsiyyəti götürüb sağ istiqamətə qaçırıb. Sağ istiqamətdən girirəm ki, artıq burada bir neçə gənc əskərimiz artıq şəhiddir. Düşmən artıq hücumu, belə deyək, görüb, qarşısını almaq üçün artıq ilkin atışlarda və bizim bir neçə gənc əskərlərimiz şəhid olub. Və çox üzr istəyirəm, belə loru dildə desəm bir bazar yaranıb orada ki, nə idarə etmə var, nə idarə edən var. Və burada cinahda artıq, burada da bizi sol cinah kimi eyni cinah postunun olduğunu və bunun dərhal birinci növbədə götürülməsini başa düşüb və mən birbaşa düşmən mövqeyinə baskın əmri vermişəm və bununla da bizdə xidmət edən Fərzəliyev Elnur adlı mənim bir döyüşçüm düşmənin Vınısda olan bir səngərinə düşür və düşmənin bir danlı əskərini tutur, güllələyir və onun başını götürür. Və bununla da biz düşmən postuna qəbul olub, daxil oluruq, baskın edirik və orada da iki nəfər düşmən əskərini diri tuturuq. Onlar da təslim olmadığı halda onları da öldürdürürəm. Və bu zaman mən qalıram öndə. Bu arxada qalan heyətinə köməyə gəlir. Artıq düşmən artilleriya atışının dayandığını görüb, izləndiyi yerdən neynir, başlayır çıxmağa. Üstümə gələn qüvvələr və üstümə gələn qüvvə, nəzərə alsaq ki, onun içində tanga kimi var. Rabitə vasitələrlə qışqıra-qışqıra qalıram ki, filan istiqamətləri vur, tankın yəni hücumu gəlir, tank gəlir. Mənim də üstümdə bəli, tanka qarşı, belə deyim, RPG-7 tipli silahı işlədən kəşfiyyatçım, 3 ədəd mərmisi olur, atır və mərmi də qutarır və mənim mərmi də gəlmir, heç bir təminatım gəlmir, qalıram 400 metr düşmənin içində. Və bu zaman arxada, bu düzənli ərazidə, bu gənc əskərləri, bax belə kör təbii halda saxlayan bir rəhbərin geriyə dönüb qaçması, döyüş mövqeyini yəni tərk etməsi. Tərk edəndən sonra artıq düşmən həmən istiqamətin koordinatını çıxardıb, snayperin və artilleriyanın atışları nəticəsində bizim bir çox gənc əskərlərimizi qırması halı baş verir. Və mən də artıq gələn qüvvənin qarşısını ala bilməyəcəyimi görüb, yəni bizim üstümüzdəki sursat da bilirsiniz ki, bir döyüşçünün üstündə onun döyüş dəsti deyilən dəst olur. O da ki, maksimum bir döyüşçü üçün, əgər qızğın döyüş gedərsə, yəni ağıllı bir döyüşçü, mənə elə gəlir ki, 1 saat, 2 saat, lap maksimum 3 saat döyüşə bilər o deyilən say qədər sursatla. Amma artıq sursatsız da alınmır heçinə və qərara gəlirik və tapışırıqla mən heyəti bu dediyim artilleri atışları və snayper atışından qoruya-qoruya şəxsiyyətimi çıxartmağa. Və buna nail oluram, çıxardıram, çıxardandan sonra...
Mən səsində nəsə deyəsən problem yalandı ya da ki Bak, bizim internetdə. solda qoyub gəldiyim atılan ateşdə məhv olduğu mənə mərz olunur və mən dərhal həmən istiqamətə gedirəm və biləndə ki onlar yaralanıb və dərhal ilkin tibbi yardımla maşınla aparılıb və bu zaman əlaqə gəlir ki həmən istiqamətdə bizim bir çox nəfərlərimiz qalıb düşmən tərəfdə və mən yenidən qüvvələri götürürəm öz bölmə qüvvəmi və yenidən qayıdıram həmən istiqamətə. Həmən istiqamətə çatanda artıq mənim öz iki nəfərim bölməmin yəni iki nəfəri müddətdən artıq hərbi qulluqçusu orada yaralılarla qaldığı aşkar olunur və tabur komandiri daxil və 15 nəfər yaralının orada qaldığı bilinir və ondan sonra da yenə də arxa təminat bölmələr ki necə qoyub yoxa çıxıb heç biri yoxdur artıq orada. İndi sağ olsun orada bir nəfər bəli oldu ki mənə öz zirehli texnika ilə deyim dəstək verməli idi ki təminat göstərməli idi ki mən təzdən bölməni döyüşə salım. Və elə də oldu və biz o tabur komandiri daxil 15 yaralı əskərimizi biz oradan çıxartdıq. Amma sonuç olaraq nələr baş verdi? Həmən sahədə bir çox Azərbaycanın gənc əskərləri qalıb, şəhid olub və qalıb düşmən tərəfdə. Bunları götürmək. Bu kör təbii döyüş nəticəsində və onun səhəri gün bu döyüşün artıq düşmən ayılıb, düşmənin bütün növ silahları böyük təpki əsasında əks hücuma başlayıb bizim mülki insanlarımızı, evlərini, yəni bütün kəndi artilleriyanın darmadağını dağıdır demək olar ki. Və o zaman o yaraları çıxardanda da bəli, günahsız yerə mənim öz səngərimdə, mənim öz xidmətçim, müddətdən artıq hərbi qulluqçum Rizvan düşür minə və bir ayağını itirir. Bir gözəl döyüşçüm bir ayağını itirir. Bu da nəzərə alın ki, bölməni və məni böyük sarsıdır. Həqiqətən öz səngərimizdə mina nə gəzir, niyə burada mina var? Bax, beləliklə, səhəri gün saat günüz 11-12 iradələrində mənə əmr gəlir ki, həmən döyüşçü qrupunla sən yenidən həmən istiqamətdən hücuma keçəsən və orada qalmış Azərbaycan əskərlərini, düşmən mövqeylərini götürəndən sonra adını da qoyurlar ki, orada qalmış bizim dünən qoyub qaçdığımız, yəni onların qoyub qaçdığı motosiklet balalar, əskər balalarını xilas etmək üçün güya. Və mən dərhal buna soruq edirəm ki, həmən istiqaməti birinci növbədə artıq düşmən nəzarətə götürüb. Çünki dünən həmən istiqamətdən hücum olub. Demək ki, oranın minası təmizlənmiş hesab edir düşmən. Halbuki təmizlənməyib, bəxtə xuda gedib çıxıb amma ora. Amma oradan yox, mən başqa istiqamətdən icazə verin girim. Əsas nədir? Nəticə olaraq, məqsəd olaraq, əgər bu mövqeydirsə, mən bir balaca, bir 50 metr, 100 metr kənardan girəcəm. Amma həmən yerə gəlib çıxacam, əsas odur. Baxdım ki, yox, razılaşmadılar və əmirdən zat deyilir ki, yox, sən sırf həmən nöqtədən kesitməlisən şəxsiyyəti və özün. Və mən dərhal sual için sual etdim ki, bəs mənim təminatımı kim qoruyacaq? Yəni, arxadan kəşfiyyat bölməsinin heyətini, qrupları salamat gedib oraya deyilən nöqtəyə çıxması üçün təminat qrupları deyilən bir növ olur, arxada qalır ki, düşmənin hansısa bir atışı bizə olarsa gər, dərhal onların qarşısını alsın ki, biz salamat o istiqaməti çıxa bilək, keçə bilək. Və mənə məruzə də bunlar cavab verir ki, tank olacaq, sizi dəstəkdə bir tank. Və mən sual edirəm ki, bildiyim qədər, yəni bu bir tank bir dəqiqədə normal atıcı, yəni 5-6 ədəd mərmi atırsa, əgər mənə bir anda 3 istiqamətdən atəş olarsa, bu tank hansını vuracaq həmən anda? Və bu zaman hərbisə komandiri, elə döyüşdən 2 gün öncə təyin olmuş Polkovnik Yasabbasov üstümə qışqırır ki, sən deyəsən çox bilirsən, get deyilən tapşırığı icra et. Və mən gəlirəm. Bu günə kimi də özümə hələ də bağışlamadığım odur ki, mən o tankçının yəni üzünü yadımda saxlamamışam. Mən ona müşahidə məntəqəsindən hədəfləri göstərirəm. Bax, biz burada olacağıq. Sənin bu atışından sonra biz buradan çıxacağıq. Bu hissiyə daxil olduqdan sonra bu atışı, bu hədəf vurasan, A, B, C hədəfləri göstərirəm, belə deyək. Başa düşdünmü? Dedi, bəli, komandir, başa düşdüm. Və geriyə gəlirəm və girirəm öz şəxsiyyətimin içinə, öz komandir yerimi tuturam. Hazır olun, birinci atışdan sonra biz kesirik, irəli. Və bu zaman həmən bu əmri vermiş hərbisə komandiri, Polkovnik Yasabbasov mavini Mahir Əliyevdir bildiyim qədər. Yəni, nəzərə alın ki, 5 il artıq keçib üstündən. Gəlir, durur yanımızda. Əməliyyat bölmə rəisi idi onda o hərbisənin. Gəlir, durur yanımızda və deyir ki, əmr almışsınız, keçin. Bu söz məni daha da şübhələndirir. Və mən başlayıram bundan bunu izah etməyə ki, yəni sən gözün görə-görə siz bu cür oğulları ölümə verirsiniz. Yəni, buranı artıq snayper gözləyir. Mənə icazə verin, bunu qıraq yerdən salın bu şəxsiyyəti. Yəni, dünən burada iş olub, buradan keçib millət.
Erməni bilir ki, buradan ki, giriş buradandır. Buranı sniper tutur, dedi, yox, buradan keçəcəksin. Və bu an mənim ilkin öncü çıxartmışam şəxsiyyət ki, həmin o keçid yerindən qabaq LHB deyilən bir cihazla, yəni özü səngərdə, amma cihaz vasitəsilə ön xətti görür, qabağı görür. Ona baxsın ki, tank düz vurandan sonra biz çıxaq ona görə və bu insan Rəhimzadə Zamin adında bir döyüşçüm olub. Bu düşür orada, deyilən yerdən düşür, deyir komandir, icazə verin, bu təpənin dalında bir silah var, girim onu götürüm. Və mən də, bən qarşımda duran bu polkon leytenant da belə çönürüb buna baxırıq, mən o zaman baş leytenant hərbi rütbəsi taşıyırdım. Baxırıq, mən və bu zaman mən dedim özdə, dedim ki, Zamin, ehtiyac deyil, vuracaq var səni. Bu sonra mən artıq danışır, yəni bunlar baş verib qutanandan sonra deyir ki, komandir, mən gördüm ki, siz artıq orada, yəni bu üzr istəyirəm, aranızda bu spor yaranır. Ona görə mən bunu etmişəm. Başından kaskanı çıxardır, branjleti çıxardır, yəni cəld hərəkət etsin deyə və bir anda bu sısrayır, keçir o tərəfə kəşfiyyatçı. Bu keçən anda bunu düşmən tərəfindən 2 ya 3 istiqamətdən sniper atır, təsəvvür edin. Yəni bu tək mənim gözümün qarşısında yox, bu mənim bütün döyüş qrupumun şəxsiyyətinin qarşısında baş verib. Və o uşaq Allaha çox şükürlər olsun ki, salamat da çönür, gəlir biz tərəfə keçə bilir. Yəni silahı götürür, keçir. Keçəndə bu deyilən polkonetlər çıxır aradan. Mən elə o zaman tam özümdən çıxıram ki, üzr istəyirəm, şərəfsiz, gördünüzmü yəni? Mən sizə demək istəyirəm ki, buranı artıq sniper tutub, bu çıxır aradan. Aradan çıxan, amma nəzərə alın ki, mən əmr almışam, bu əmr icra olunmalıdır. Bizdə bir gözəl, bunların əlinə bir şans düşüb, Rusun qoyduğu bir belə deyə təlimat var. Bu təlimatda da nizamnamədə belə bir cümlə var ki, əmr müzakirə olunmur, icra olunur, sonra müzakirə olunur. Bu cümlə də bizim bəli birbaşa digər yüzdə başqa, xidmətdə başqa olan şəxslərin əlinə bir, belə deyim, yaxşı bir sübutdur düşüb ki, bunlar da çatana o maddəni göstərir ki, əmr müzakirə olunmur, icra olunur, sonra olunur. Mən anlamıram, məni icra elətdirib səni öldürəndən sonra kim səndən bunun müzakirəsini aparacaq? Başa düşmürəm mən. Nəysə, bu an mən şəxsiyyətə çönürəm, bir də deyirəm ki, kişilər hazır olun, tank indi atəş açacaq və biz keçəcəyik. Amma inanın Allaha, ürəyim sızırlayır içimdə. Çünki mən dəqiq bilirəm ki, artıq bura girmək ölümdür. Nəysə, və gözləmədiyimiz anda bir böyük partlayış və bütün şəxsiyyət yapışır yerə, mən daxil. Mən elə bilirəm ki, düşmən pilotsuzla bizi gördü və bizi vurdu. Mən onu almadım ilk öncə. Toz, duman yəni qalxdı burundan, qulaqdan, indi kontuziyada qan gəlib. Və o an rabitəni yerdə gördüm, elə sürünmək istədim rabitə tərəfə ki, mən mərzəni qışqıram ki, vurdular bizi. Elə bilirəm, düşmən vurub elə. Elə rabitə tərəfə baxanda, arxa tərəfə çönəndə, baxdım ki, arxada həmən mən təyin etdiyim tank bizi vurdu. Təsəvvür edin. Və bu an mən rabitədə qışqıram ki, üzr istəyirəm, bu uğraş bizi vurdu. Bax, bu cümlələri mən o rabitədə demişəm. Onlar hamısı qeydiyyatdadır. Zaman gələcək, çıxacaq ortaya. Bax, bu rabitin bugün danışdığı hər cümlə yoxlanılacaq orada. Onda xalqın da biləcək. O cümlədən, bax, bugün bizlərin başına boyun açanlar hamısı dəqiqliyinə biləcək nələr baş verir bu orduda.